Qırdalanda Tenkom yaxın ərazidə elə bir həyət evidir. Həyəti genişdir. Üç otaqlı kombisi var. Kürsü dörd daş. Mənzil əşyalarla bir yerdə satılır. Sanitar borçağıdır. O mətbəxtdir. Yataq dəsti. Stol altı stol. Oturmaq üçün. Plazma televizor, divan, kreslo. Bura zaldı. Bura isə uşaq otağıdır. Tam mülkiyyətli, torpağın da kutusu var, evin de kutusu var. Əşyalarla bir yerdə 55 min.